Xoş gördük, dəyərli dostlar. Gəzinti işi yenidən efirdədir və biz bugün gəzinti işinin çox dadlı sahəsindən danışacağıq. Yəni, mətbəx turizmindən və çox dəyərli qonağımız var. Fərid Əhmədov, Quba Cənnət Bağı Otelinin restoran meneceri. Fərid bəy, necəsiniz? Sağ olun, xoş gördük, yalnız. Özünüzü necə hiss edirsiniz? Çox sağ olun, yaxşı. Yaxşı olasınız. Fərid bəy, biz bugün dediyim kimi mətbəx turizmindən danışırıq və əməkdaşlarımız bununla bağlı bir sujet hazırlayıb. Nədir mətbəx turizmi? Onu izləyək, söhbətimizi davam edəcəyik. Bütün dünyada məşhur olan, son illərdə sürətlə inkişaf edən gəzinti işi növlərindən biri də mətbəx turizmidir. Mətbəx turizmi turistlərin ölkələrin milli yeməklərini dadmaq üçün səyahətə getməsidir. Yeməklər isə hər yerdə yeyə biləcəyiniz yox, yalnız getdiyiniz ölkəyə məxsus, onun milli mətbəxinin parçası olan dadlar və içkilərdir. Gəzinti işinin bu sahəsində turistlər təkcə yeməklərdən dadmır, həm də onları hazırlamağa öyrənirlər. Bununla belə, turistlərin maraqlı istirahətinin təmin olunması, onlara yeməklərin daha rahat təqdim olunması üçün dünyada bir-birindən fərqli restoranlar fəaliyyət göstərir. Restoranlara gəlincə ilk dəfə olaraq 18-ci əsrdə Fransada yaranıb. 1765-ci ildə Parisdə yaradılan ilk restoranda Boulanger adında şorba verilib. Bizə məlum olan restoran görünüşündə ilk yeməkxana isə 1782-ci ildə Bovilya adında fəaliyyət göstərməyə başlayıb. Bugün dünyada İsveç, İtalyan, Çin, Hind, Yapon, Yunan, Türk, Fransız, Alman, Avstriya mətbəxləri daha məşhurdur. Bu sıraya doğma Azərbaycan da əlavə olunub. Yaşadığımız dövrdə mətbəx turizminin inkişaf etməsi nəticəsində bir-birindən ləzzətli, növbənöv mürəbbə, şirniyyat, pulov və digər milli mətbəx nümunələri sərgilənərək bütün dünyada məşhurlaşmağa başlayıb. Qubanın paxlavası, bükməsi, Şəkinin halvası, pitisi, Qazax və Zaqatala bölgəsinin çox çeşidli turşuları, Lənkəranda ov quşlarından hazırlanan xörəklər və ləvəngi hər zaman turistlərin diqqətini cəlb edib. Bundan başqa ölkəmizdə yeməklərlə bağlı festivallar da təşkil olunub ki, bununla da Azərbaycanın müxtəlif milli yeməkləri gələn qonaqlara təqdim olunub. Buna misal olaraq artıq ikinci dəfə keçirilən ikinci beynəlxalq dolma festivalıdır. Əfsanələr şəhəri adını alan Xaçmaza təşkil olunan dolma festivalına 12 ölkə və Azərbaycanın 50 rayonundan 500-dən çox iştirakçı qatılıb. Festivalda Respublikanın bölgələrində, eləcə də dünyanın bir sıra ölkələrində müxtəlif çeşiddə bişirilən 350-yə yaxın dolma növü nümayiş olunub. Belə, Fərid bəy, bu sahədə artıq neçə ilə çalışırsınız? Çox maraqlı mənə bu sahədə çalışan bir adamın fikri. Bugün biz milli yeməklərimizi nə dərəcədə təbliğ edirik, nə dərəcədə onları tanıyırıq? Deməli, mən ilk növbədə qeyd eləmək istəyirəm ki, siz bilirsiniz ki, bu artıq Azərbaycanda siyasətlərdən biri odur ki, turizmin inkişafı ilə bağlı bir sıra işlər görülür. Bəli. Və ili-ildən turistlərin sayı daha artır. Deməli, bizdə də bu turistlər tarixi abidələrimizlə, deməli, mədəniyyətimizlə, adət-ənənələrimizlə yanaşı, milli mətbəximizlə tanış olmaq istəyirlər. Və biz də təbii ki, çalışmalıyıq, çalışırıq ki, milli mətbəximizi onları təqdim edək. Onlara, deməli, bizim təamlardan dadıraq. Bu sahədə də işlər görülür. Ən çox, belə deyək, gələn turistlər yerli deməyə də xarici turistlər gəlir. Onlar əsasən bizim hansı yeməklərə üstünlük verirlər? Yəni, onlar konkret olaraq, siz baxırsınız ki, sırf o yeməkləri istəyirlər sizdən. Var mı belə bir yeməklərimiz? Deməli, bizdə, bilirsiniz də, son zamanlar ərəb turistlərin sayı artıqdır. Bəli. Ərəb turistləri, misal üçün, ərəb turistləri ən çox sifariş etdikləri kəbablardır. Və nə sifariş etsələr də onlar üçün mütləqdir ki, süfrəsində plov olsun, aş olsun. O mütləqdir, yəni hər bir turist
nə sifariş verdisə də onun süfrəsində plov olmalıdır. Bizim dildə o kebab şişli adlanır da Fərid bəy. Bildiyiniz kimi Azərbaycanda müəyyən festivallar keçirilir. Məsələn, Göy çaydanlar festivalı, Qubada alma bayramı, sonra plov festivalı keçirilir, dolma festivalı keçirilir. Bütün bunların keçirilməsi Azərbaycanın turizminə nə dərəcədə xeyir var? Təbii ki, bu festivalların keçirilməsi çox gözəl oldu. Yəni daha da artı olmalıdır. Bilirsiniz də plov festivalı Bakıda keçirir, Şəkidə misal üçün Şirniyyat festivalı, Qəbələdə mürəbbə festivalı. Bunlar turistlərin çox marağına səbəb olur və yaxşı olar ki, artırılsın, yəni çox olsun, daha çox olsun bu festivallar. Çünki bilirsiniz ki, bizim bu təbiətimiz o qədər zəngin, o qədər gözəldir ki, bəli, bizim bu təbiətin gözəl nemətlərini bizim təbliğ etməliyik. Yəni təbliğ etməli, turistlər üçün daha maraqlı olur məncə. Daha artıq eləməliyik bu festivalları. Bəs bizim bir milli içki növümüz var, şərbət. Buna münasibət necədir turistlərin? Yəni siz tutaq ki, öz otelinizdə, Cənnət Bağı Quba otelində təqdim edirsinizmi? Təbii ki, bunlar biz ən çox ərəblərin marağındadır o şərbət. Şərbət, aha. Çox sevirlər o şərbəti. Bütün demək olar yeməklərində o şərbəti sifariş verirlər. Və təqdim edirik. Hər bütün qonaqlara, ümumiyyətlə bütün turistlərə təqdim olur. Ən çox maraqlı olan turistlərdən ərəblərdir. Yenə də ərəblərdir. Bir burada bir haşiyə çıxım Fərid bəy. Keçən harca 2 il ərzində ərəblər Azərbaycana axını başlayıb, ərəb turistlərin Azərbaycana axını başlayıb. Keçən illə müqayisədə bu il necədir vəziyyət? Düzdür, indi turizm mövsümü hələ təzə başlayıb. Necədir vəziyyət? Axın var mı ümumiyyətlə? Deməli, çox artım var. Aha. Yəni, bilirsiniz ki, bu oruçluq ayı oldu. Oruçluq ayında ərəblər bir dənə olsun, ərəb yox idi demək olar ki. Yəni, turistlər, ərəblər deməli, oruçluq vaxtı ancaq öz ölkələrində olurlar. Aha. İndi oruçluq bitəndən sonra artıq çox sayılı ərəb turistlər var. Çox. Yəni, indən belə də daha yaxşı gözlənilir yəni turistlər, ərəblər. Biraz yeməklərə toxunaq. Məsələn, sizin otellərdə hansı milli yeməklər təqdim olunur? Yəni, o aşdan plov dediniz də, plovdan başqa. Deməli, bizdə ən çox üstünlük veririk ümumiyyətlə milli mətbəxə. Avropa mətbəxi də var. Var, bəli. Bəli. Ancaq çalışırıq ki, turistlərə təbii ki, milli mətbəximizi biz qatdıraq. Yəni, bizdə bütün piti, qutab, əriştə, düşbərə, xəngəl. Yəni, çalışırıq ki, milli mətbəximizdən təbii ki, turistləri dadıraq. Və ona nail oluruq ki, yəni dadırlar da doğrudan da çox xoşlarına gəlir. Ona görə bir də genə də təkrar edəm, bizim o qədər zəngin təbiətimiz var ki, o qədər, deməli, bizim təbii sərvətlərimiz, dənizimiz, çayımız, gölümüz o qədər həm dəniz məhsulları, həm balıq məhsullarımız yaxşıdır, ət məhsullarımız, tərəvəz məhsullarımız dadlıdır. Deməli, bu yaxınlarda bir şey, müştərimiz olub, fransız müştərimiz balıq istəyirdi, misal üçün, şərablı balıq, balıq yemək istəyirdi. Aha. Və biz, mən ona balıq kimi təqdim etmədim, mən ona dedim ki, bizim milli mətbəximizdən balıq ləvəngisi var. Və balıq ləvəngisini onlara təqdim etdik və onlar çox maraqlı oldu, çox gözəl yəni, dadlılar ondan. Yəni, biz çalışırıq ki, bütün yeməkləri milliləşdirək, milli yemək kimi təqdim edək. Və hesab edirəm ki, bütün bölgələr, hər bir bölgədə turistləri həmin bölgənin uyğun öz yeməklərini dadırmalıdırlar. Məsələn, biz Qubada qusarın çıxan deyilən bir yemək var. Aha. Məsələn, turistlərə onu təklif edirik. Qubanın tat çıxırtması deyilən bir yemək var. Onu təqdim edirik. Yəni, biz çalışırıq ki, milli yeməklərimizi dadıraq turistlər. Elə mən sualı ona gətirəcəyəm. Siz məni qabaqladınız. Hər bir regionun özünə xas yeməkləri olur da. Məsələn, çörək növləri də var şimal zonasında. Birinin adını çəkə bilərəm, xərək çörəyi. Bunlar necə təqdim olunurmu sizdə? Təbii ki, xərək çörəyi bizdə
mütləqdir. Yəni çörək, xərək çörəyi süfrədə olmalıdır. Deməli, çörəkdən Avropalılar az istifadə edir, ərəblər çox istifadə edir. Bildiyiniz kimi, xarici ölkələrdə gələn turistlərə əsasən orada ekoturizm baş verir, orada insanlar gedir, müəyyən yerləri görür, şəhər turizmi var, kənd turizmi var və bunların içində əsas önə çəkilən həm də mətbəx turizmidir. Məsələn, xaricdə belə bir metod var ki, hər hansı bir marşrut çizilir və həmin marşrut yolu ilə gedən insanlara, gedən turistlərə yerli məhsullar təqdim olunur. Yəni, onlar konkret gözləmlər hansısa oteldə bu təqdim olunsun. Sizdə necə? Varmı elə? Məsələn, məndə olan məlumata görə Qubaya bir neçə dəfə xarici turistlər gəlib, müəyyən alma bayramında xüsusən iştirak eləmişdilər, sonra gül bayramda iştirak ediblər. Sizin əməkdaşları biz orada görmüşdük, onlar milli yeməklər təqdim edirdilər. Bu barədə zəhmət olmasa? Təbii ki, orada bizə yeməklərimizi təqdim etdik. Ən çox, deməli, orada maraqlı olan kebabları təqdim etdik. Bəs yerli turistləri nə maraqlandırır bu yeməyə sayəsində? Ərəbləri, xarici turistləri bildi. Yerli turist gələrək sizdən istəyirmi milli mətbəx növləri? Bizim, deməli, deməli, yerli turistlərimiz bizim milli yeməkləri yiyir. Aha. Əsas kimi milli yeməkləri üstünlük verirlər. Təbii ki, şəhərdən gələn adam kənd yeməklərini də alır. Bəli. Qiymətlər necədir, münasibdirmi? Belə deyək də, xaricə baxanda, bizim indi qonşu ölkələrə, Gürcüstana baxanda bizim bu illərdə artıq bizim qiymətlər daha münasibdir. Belə deyək, turistlərin də cibinə uyğundur. Aha, çox gözəl. Fərid bəy, bu bayaqçı mənim sualım bir tərəfi əslində biz açdıq, bir tərəfi qapalı qaldı. Təbliğat məsələsindən danışaq. Düzdür, festivallar keçirilir. Sizcə bugün Azərbaycan milli yeməkləri, mətbəx turizmi Azərbaycanla yetərincə təbliğ olunurmu, yoxsa yox? Biraz elə, siz o suala mən necə cavab edim? Biz yenə də ən çox artığına çalışmalıyıq. Yəni, nə qədər təbliğat güclü olsa, o qədər yaxşı olar. Təbii ki, indi kifayətlənmək olmazdı. Əlbəttə ki, olunur, amma daha artıq olmalıdır. Daha artıq təbliğ olunmalıdır. Mən belə deyək, brend otellərdə daha çox Avropa mətbəxinə üstünlük verirlər. Hətta o brend otellərində də yəni, milli mətbəxə üstünlük verməlidirlər ki, təbii ki, bu turistlər üçün də maraqlı olar. Aha. Əslində deyə bilərik ki, bu gəzinti işində mətbəx işi, yəni mətbəx turizmi Azərbaycanda bir mətbəx fəlsəfəsidir və Azərbaycanların qonaqpərvərliyinin göstəricisidir. Yəni, bugün Azərbaycan xalqına hamı qonaqpərvər kimi tanıyır. Məsələn, təsadüf deyir ki, müəyyən oyunlar keçirilmişdir. Bakı 2015, Avropa oyunları, sonra İslam oyunları 2017. Məhz həmin vaxtlarda fikir verdinizsə, Azərbaycan mətbəxi xüsusi təqdim olunurdu. Xüsusi bir köşədə təqdim olunurdu. Xüsusən siz dediyiniz kebablar, yəni şişlilər təqdim olunurdu. Bugün bizim otellərimizdə milli mətbəxin zənginliyi nə dərəcə əks olunur? Belə deyək də, bizim milli mətbəxin 3000-dən artıq təamları, yeməkləri var. 3000? Bəli. Az deyil. Bunların, deməli, haradasa 40-50-si təqdim olunur. Aha, yəni, çox təəssüf. Yəni, lazımdır ki, bunları artırmaq. Artırmaq lazımdır. Mən hesab edirəm ki, biraz da artırmaq lazımdır. Yəni, çox azdır. Milli mətbəximiz çox zəngindir. Fərid bəy, qədim Azərbaycan yeməkləri növləri də var da. Onların heç biri bugün xatırlanmır, bugün yada salınmır. Bəlkə də məhz o yeməklərlə Azərbaycana minlərlə, milyonlarla turist cəlb eləmək olar, amma yəqin ki, bunda nə vaxtsa araşdırılacaq, üzə çıxarılacaq, çünki bu gün çox vacibdir mətbəx turizmi. Bir şey də qeyd eləmək istəyirəm. Bildiyiniz ki, bizim bu qədim ənənələrdən gəlir bizim. Bugünkü günlərdə artıq yəni bizim restoranlarda, özüm restoranımızda yəni nəzərdə tuturam, artıq yeməklərimiz əksəriyyəti saxsı qablarda çıxır. Aha. Yəni, yəni bu əsas faktordur. Əsas faktordur. Bizim belə simvolumuz sayılır, belə mətbəxdir. Deməli, bu saxsı qablarda turistlər üçün çox maraqlı olur. Həm təam da dəyişir, dad dəyişir. Bildiyiniz kimi də pitidir, məsələn, piti saxsı qabda verilir. Dolma da səhv edir. Dolmadır, bəli, dolmadır, yarpaq dolması verilir. Nəsə, bizim məsələn, biz çalışırıq Naxçıvan qovurması, qovurmanı.
misal üçün saxsı qalıb təqdim edirik. Daha maraqlı, daha dadlı olur. Bu gün biz təkcə belə deyək də mətbəx turizmi ilə danışanda ət yeməklərindən, xəmir yeməklərindən danışa bilmərik. Burada var eyni zamanda tərəvəz və göyərti yeməkləri. Vegetarian insanlar var ki, onlar ət yeməklərindən istifadə etmirlər. Məsələn, Tolstoy, Rus yazıçısı özü ət yeməklərindən istifadə etmirdi heç vaxt. Sonra Jules Verne, fransız yazıçısı, o həkim ona qadağan etmişdi ət yeməkləri yeməyi, quş əti yeməyi və o demək olar ömür boyu tərəvəz yeməkləri yeyirdi. Və məhz bu səbəbdən öz əsərlərində olan qəhrəmanlara ət yeməkləri yedizdirirdi. Təsəvvür edin. Bugün sizin oteldə, həm də mətbəx turizmində göyərti, tərəvəz yeməkləri nə dərəcə mümkündür, nə dərəcə zəngindir? Bəli, mən bəncə qeyd etdiyim kimi bizim ölkəmiz təbiətdən, təbiət çox zəngin, çox gözəl təbiətimiz olduğu üçün bizim tərəvəzlərimiz çox dadlıdır. Və təbii ki, bizim müştərilərimiz vegetarianlar olur və əsasən də Avropalılar və son bu müştərilərimizdən Hindistandan turistlərimiz də olub. Onlar əksəriyyəti, yəni vegetarian olublar və tərəvəz biz yeməkləri hazırlayırdıq və onların çox xoşlarına gəlir. Yəni bizim tərəvəzlərimiz çox dadlıdır. Aha. Bu il nə dərəcə axın gözlənilir? Gözləyirsinizmi daha çox turist axını? Və inşallah deyək, yəni çox gözlənilir. Artıq bəli, keçən illərə nisbətən çox gözlənilir. Şənbə bazar günlərdə təbii ki, yenə də Təbii ki, şənbə bazar belə deyək, əsas yerli turistlərin daha çox olurlar. İndi bax ara günlərdə belə deyək, daha çox ərəblər, turistlər daha çoxdur. Aha. Yəni əsasən onda mən belə başa düşdüm ki, ərəblərin axını Azərbaycana başlayıb. Bəli, bəli. Əsasən belə deyək. Sonra Hindistanlılar deyə bilərik. Hindistanlılar, Pakistanlılar belə deyək. Daha çox təşkil edir turist. Bəs ağartı məhsulları necə, Fərid bəy? Ağartı məhsullarına müraciət olunur mu? Bəli, təbii ki, bizim bütün səhər yeməkləri, belə deyək, bütün ağartılardan daha çox istifadə olunur. Fərid bəy, yerli məhsuldur mu bunlar, yoxsa? Bəli, mən bir şey qeyd etmək istəyirəm ki, Cənnət Bağı otelinin, deməli, otelin ətrafında bizim böyük bir təsərrüfatımız var. Nə gözəl. Bütün, belə deyək, heyvandarlıq, təsərrüfatımız var və bizim bütün hər nə ağartı varsa da özümüz deməli istehsal edirik. Ət kəsimindən tutulmuş? Hər şey, ətindən tutulmuş, südü, peynir, hər şey. Çox gözəldir, bu çox gözəldir. Bütün çalışırıq ki, təbii bizim hələ də hətta belə bir şey də qeyd edim ki, göbələk kimi biz özümüz yəni istehsal edirik. Hər şeyi Cənnət Bağı şirkətlər qrupu çalışır ki, özün məhsulu, özün təqdim etsin. Nə gözəl, demək olar ki, bir çox otellərdə bu yoxdur Azərbaycanda. Bizim mineral sulardan, bilirsiniz ki, Azərbaycan mineral sulardan çox zəngindir və bizim də deməli Xızı dağlarında Dübrar Aha. suyu, deməli bizim mineral bulağı vardır. Bu da bizim deməli şirkətin deməli orada istehsal etdiyi deməli Dübrar suyu var. Və çox belə deyək, çox gözəl bir mineral bu sudur. Deməli suya qədər istehsal özünüzə aiddir. Bəli, bəli. Nə gözəl. Bunu demək olar ki, mən Azərbaycanda bir çox otellər var, amma ilk dəfə Cənnət Bağında belə bir şey indi siz deyirsiniz, rastlaşıram. Ət kəsimindən tutmuş, daha açıq danışa, ağartıya qədər, suya qədər istehsal otelin özünündür. Bu çox gözəldir və təbii ki, bütün bu xırdalıqlar, əslində bunlar xırda məsələdir. Amma həm də ciddi məsələdir. Bəli, turizm üçün çox, bəli, çox ciddi məsələdir. Çünki gələn turist Avropa yeməyinə o qədər üstünlük verməyəcək. Düz deyirsiniz, keyfiyyətə baxacaq. Fərid bəy, çox sağ olun, gəldiniz, dəyərli vaxtını ayırdınız. Bilirəm ki, indi sizin işinizin çox belə aşıb daşan vaxtıdır, turistlərin axın edən vaxtı, siz bizə vaxt ayırdınızsa, çox böyük sizə təşəkkür edirəm. Sizin Cənnət Bağı Quba
otel kompleksinə, təşəkkür edirəm bütün insanlara, orada çalışan əməkdaşlara, rəhbərdən tutmuş ən adi vəzifədə çalışan insanlara qədər təşəkkür edirəm sizə və bu yolda uğur arzu edirəm. Çünki turizm sahəsidir ki, siz hər gün yüzlərlə insan qəbul edirsiniz və onların hər hərdə bir psixologiya var. Onları başa düşmək, onların psixologiyasını öyrənmək çox çətindir və bu çətin işdə, eyni zamanda şərəfli işdə sizə uğur arzu edirəm. Son demirəm, niyə son demirəm? Çünki biz sizinlə qarşıdakı bir işlərdə yenidən görüşəcəyik. Hələli son olaraq nə deyə bilərsiniz? Buyurun. Mən onu deyə bilərəm ki, biz çalışırıq əlimizdən gələn edək və bütün turistləri razı salaq. Bizim əsas prinsipimiz odur və bütün turistləri, xarici turistləri, yerli turistləri dəvət edirəm. Buyursunlar, gəlsinlər bizim o gözəl məkana. Öz evlərindəki kimi hiss elədirlər. Aha, necə ki, şair deyirdi, cənnət görmək istəyən, cənnət görmək istəyən, bəli. Azərbaycan gəlsin və cənnət bağına gəlsin. Cənnət bağına gəlsin, çox gözəl sonluqdur. Və mən sizdən istifadə edib belə Xəyal TV-nin televiziyasının rəhbərindən tutmuş, hər birinizə təşəkkür edirəm. Çox minnətdarı, uğur arzu edirik sizə. Sağ olun. Əziz dostlar, biz bugün gəzinti işində mətbəx turizmindən danışırdıq və gəzinti işində bildiyiniz kimi mətbəxin də öz yeri var. Çünki yemək, içmək bu əslində çox gözəl bir şeydir. Gəzmək, yemək, içmək. Odur ki, çalışın, gəzin, yeyin, için, görün, yaşayın və həyatdan zövq alın. Növbəti verilişlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.